Hə, başlayaq. Deməli, ə, Misir Afrika'nın şimal-şərqində yerləşir. Bildiyimiz kimi, xəritə bizim qarşımızda olan zaman yuxarı istiqamət hər zaman şimala bildirir. Sağımız hər zaman şərqi, solumuz qərb, aşağısı isə cənubu bildirir. Misir də təxminən bu istiqamət, yəni şimalla şərqin orta hissəsinə arasında düşdüyünə görə qeyd edirik ki, Misir Afrika'nın şimal-şərqində yerləşir. Misirdə dünyanın ən uzun çayı hesab olunan Nil çayı axır. Xəritə burada tam deyil deyə, yəni ümumi qlobusda biz baxsaq, Nil çayı aşağısı Afrikanın aşağı istiqamətindən öz e, mənbəyinə götürür. Mənsəbi isə burada gördüyünüz Aralıq e, dənizinə tökülür. Misir bax bu vadidə yerləşir. E, i̇ndinin özündə belə siz e, peç xəritələrinə baxsanız görəcəksiniz ki, e, Misirdə yaşayış məskənlərinin sıxlığı əsasən Nil çayı vadisi boyunca. Yəni Nilin sağında, solunda insanlar məskən salmışdılar. Bu təcrübə qədim dövrdən, e, neolit dövründən bəri insanlar bildiyimiz kimi, Missir öz-özündə də, həmçinin Azərbaycan da çay vadilərində məskunlaşıb otaq həyata keçirdilər. Eyni qayda ilə Missirdə də əhalinin Nil çayı vadisində neolit dövründə məskunlaşdı və həmin vadidə özləri üçün təsərrüfat və e, yaşam sahəsi yaratdılar. Nil çayının axın istiqaməti, sonradan görəcəyik ki, bizdə yuxarı Misir, aşağı Misir qavramlarında da bir fərqlilik yaradacaq. Məsələn, xəritəyə yenə düz baxdığımız zaman adətən yuxarı hissə buradır, aşağı hissədə bu bu istiqamətdə və yuxarı Misir, aşağı Misirdə də ə, yanlışlığa əsasən burada yol verilir ki, xəritədə yuxarı hissəni yuxarı Misir hesab edirlər. Bu yanlışdır. Ə, niyə yanlışdır? Adı özümüzü bir ə, Nəbəlim çay kənarında təsəvvür edək və orada bir çay axır. Və avtomatik olaraq biz çayın hansı istiqamətdən gəlirsə, ora bizim üçün yuxarı hesab olunacaq, çünki çay nə olur? Yuxarıdan aşağı axır hər zaman. Amma Nil çayında biraz məsələ fərqlidir burada. Yəni qlobusa baxdığımız zaman, yer kürəsinə baxdığımız zaman görürük ki, çay sanki yuxarıdan aşağı axırmışcasına bir təsəvvürat yaradır bizdə. Yəni qısaca Nil çayı bu istiqamət üzrə axdığına görə insanlar Xəritədə aşağıda yerləşən Misri Yuxarı Misir adlandırmışdılar. Yəni Cənubi Misir əslində Yuxarı Misirdi. Çayın Aralıq dənizinə töküldüyü hissə isə, yəni bu hissəni isə onlar Aşağı Misir ə, adlandırmışdılar. Bu da dediyim kimi eyni qayda ilə Nil çayının axın istiqamətinə görə bu cür adlandırılmışdır. Misirlilərin əsas məşğuliyyəti əkinçilik olmuşdu, maldarlıq, yəni əkinçiliyə nisbətən daha az məşhur olurdular. Niyə əkinçiliyinə daha çox məşğul olmus? Çünki bu da eyni qaydalarla Nil çayı çay ilə bağlıdır. Çünki bildiyimiz kimi ildə bir dəfə Nil çayı daşırdı. Və daşqınlar zamanı insanların əkin vadiləri suların altında qalırdı. Daşqınlar oradan çəkilən zaman Torpaq o qədər yumşaq olurdu ki, yəni torpağı beləlməyə, bel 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 yumşaltmağa, şımlamağa ehtiyac belə yox idi. İnsanlar toxumları səpirdilər və donuz sürülərini buraxırdılar. Onların dırnaqları toxumu yerə basdırması kifayət idi. Yəni əkinçilik daha əlverişli idi misirlilər üçün. Ona görə də onlar daha çox əkinçiliyə önəm verirdilər. Nil çayının müsbət cəhətləri olduğu kimi mənfi cəhətləri də var idi. Bu da daşqınların məcrasının gözləniləndən daha çox daşqınların vüsətinin gözləniləndən daha çox olması, bu insanların yaşayış məskənlərinə sıçraması ilə nəticələnirdi. Bu insanlara istərsiz müəyyən fəsaddlar törədirdi. Misirlər bunun da çarəsini tapırlar. Danba deyilən gillə qamışı qarışdırırlar, möhkəm bir material əldə edirlər və yaşayış məskənlərini həmin danba deyilən bəndlərlə əhatə edirlər. Bu zaman daşqınlar vadilərin ıı, su altında qoyan zaman həmin damba bəndləri hesabına həmin sular daşqınlar yaşayış məskədlərinə keçmirdi. Misirdə qeyd edəcəyimiz ikinci bir alət isə onların shadow deyilən bir adət adətidir. Məsələn, insanların əkin sahəsi hündürdə olan zaman, çay vadisi aşağıda olan zaman ıı, adi bir primitiv yanaşan zaman insan hər hansı bir qabla bir-bir həmin suyu daşımağa mərd. <coughs> Amma misirlər bu daşımanı azaltmağın ümumiyyətlə ins fiziki insan gücünü azaltmaqdan ötrə, onlar shaduf deyilən bir alətdən istifadə edirdilər ki, ə, suyu aşağı vadidən daha rahat şəkildə yuxarı vadiyə qaldıra bilirdilər. Keçən indi misirin ümumi ə e, Misirə materiallarla təmin edən ölkələr olar hansılar idi? Misir haqqında məsələn biz qızılı çox olan ölkə, zəngin bir ölkə kimi tanısaq da, Misirin öz ərazisi bu materiallar cəhətdən qıt idi. Yəni Misirin özündən nə mis çıxırdı, nə ə, bildiyimiz kimi səhralıq bir yerdi, meşəlik orada yoxdu ki, tikin tağacından istifadə edələr. Qızıl mə mədənləri də sıfırdı. Ona görə də Misir bunların hamısını öz vasitəli olduğu qonşu dövlətlərdən təmin edirdi. Hansı döv dövlətlərdə? Məsələn, Fenikiya və Efiopiyadan tikinti ağacı onlar təmin edirdilər. Suriya, Fələstindən mis, Nubiyadan isə ə, qızılı gətirdilər. Buların indi xəritədə harda yerləşdiyinə bir baxaq burda. Suriya, Fələstin. Bu iki ölkədən Misrə mis gəlirdi. Nubeta Misrin cənub hissəsində yerləşir. Burdan Misrə qızıl gəl gəlirdi. Fenikiyadan və aşağı hissələrdə yerləşən Efiopiya, ona bəzən Həbəşstandı dedi deyirlər. Oradan isə tikinti ağacları Misrə tədarüc olunurdu. Deməli, Suriya, Fələstin, Mis, hamısının tərkibində S hərfi var. Bunları qarışdırmamaq üçün bu cür də yadda saxlaya bilərsiniz. Növbəti <coughs> İndi qədəm Misir dövlətinin yaranmasına keçəyik burada. Ə, əslində bunu xəritə üzərinə, qə qayıda xəritə üzərindən qeyd edək olarıq, daha rahat olar. Misirdə ilk əvvəllər nom deyilən vilayətlər meydana gəlməyə başladı. Buların da sayına qeyd olunur ki, təxminən 40-a qədər idi. Bu nomlar nədir? Bu nomlar nə şəhər dövlətləridir, nə də ki bir şey. Bildiyimiz, yəni müəyyən tayfalar var idi ki, Bu tayfalar artıq gücləndikdən sonra o qonşuda yerləşən o zəif tayfaları öz tərkiblərinə daxil etdikdən sonra bir iri tayfa ittifaqına çevriləndən sonra artıq bunlar öz məskənlərini qala divarları ilə əhatəyə alırdılar, özlərinin rəhbəri, yəni bir növ xariciyədən özlərini təcrid edirmişcəsinə bir hərəkət edirdilər bunlar. Və Bir nom, yəni digər nomlarla qəti şəkildə hesablaşmır. Tabəsində arasında savaşlar olarsa heç. Amma yəni bir vahid mərkəzdən nomları idarə edən hər hansı bir qurum yoxdur. Bu bunu bir biz e, padşahlıqlar kimi də e, belə deyim, hesab edə bilərik, vilayətlər kimi də hesab edə bilərik ki, zaten nom sözü ilə qədim yunancada vilayət deməkdir. Azərbaycanın özündə də məsələn Mannada da vilayətlər olub ki, vilayətlərdə noma bənzər bir sistem olub ki, onlarda Hər bir vilayət özü özlüyündə müstəqil, biri digərindən hesablaşmır, hərəsi öz başına hərəkət edirdilər. Bu nomların özlərinin qala divarı, özlərinin şəhəri, özlərinin hökmdarı olması ilə bərabər hər birinin özlərinin dini də var idi. Dilləri hardasa yaxın olsa da, eyni olsa da, dinləri tamamilə fərqli idi. Bax Misirin ə dininin bu qədər rəngarəng -rəng olmasının səbəbi də əslində bu nomlara gedib çıxır ki, o Misir birləşən dövrdə oçı nomlar birləşib 4-cü minlinin 2-ci yarısında yaraməsəl evvel bu Yuxarı Misir, Aşağı Misir patşalıqları meydana gələn zaman artıq bir nom, digər noma birləşən zaman sanki ikisinin də dini bir sintez halını alırdı. Oçı qaldı 40 dənə nom birləşə və onların dini sintez halını halar. Və bu burada istərsəməz -ist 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 o kifayət qədər ə çox tanrılı bir kifayət qədər tanriyə sahib olan bir din anlayışı ortaya çıxacaqdır. Qeyd etdiyimiz kimi 4-cü min ilkinci əsrdə artıq bu nomlar ləğv oldu, iki patşahlıq meydana gəldi. Aşağı Misir və Yuxarı Misir. Bunlar da Ümmü Nil vadisinə gələ yəni Misirə hakim olmaqdan ötürü, bunların arasında da münasibətlər qəti şəkildə dinc deyildi. Bunlar daimi mübarizə aparırdılar. Kim qalib çıxdı burdan? Təbii ki, müharibəni hər zaman iqtisadi cəhətdən potensialı olan, iqtisadi gücü olan müharibəni sona qədər çatdırmağa bir iqtisadatı olan bir tərəf qalib çıxır. Və burada da aşağı, daha doğrusu Yuxarı Misirin, yəni cənubda yerləşən Yuxarı Misirin iqtisadi potensialı daha yaxşı olduğuna görə, ticarət yolları burdan daha sıx keçdiyinə görə Yuxarı Misir Aşağı Misirə qalib gəlir və Vahid Misir dövləti Yaramızlar 4-cü minlinin sonunda, daha dəqiq desək 3000-ci ildə Mina tərəfindən yaradılır. Mina adlı qaynaqlarda sizə fərqli-fərqli gələ bilər bu nahmer kimi də rəssənizə çıxa bilər. Bu məlum deyil. Bu biraz mübahisəli məsələdir. Araşdırdığınız zaman, yəni bu haqqda qəti bir mənbə tapa bilməyəcəksiniz siz. Qəti mənbənin olmamasının ə, S səbəbi məncə hər kəsə mə məlumdur. Biraz qədim dövrdür, hələ Misir yazısının təzə-təzə meydanə çıxdığı bir dövrdür. Ona görə də bu dövrlər ə, yazıya alınmamışdır. Minə adlı şəxs tarixdə var, amma bu misirlərin tanrısıdırmı, yoxsa real bir şəxsdimi, o biraz mübahisəlidir. Çünki misirlərdə belə bir xüsusiyyət var idi ki, misirlilər ə, Misir fironları öz adlarının əvvəlinə tanrını ə, bir növ desək tanrı adlarını əlavə edirdilər. Məsələn, Amon Xotep. Artıq həmin Xotep adlı Fiferon öz adının əvvəlinə Amon baş tanrısının adını əlavə edir və bu yolla öz hakimiyyətinin müqəddəsliyini insanlara çatdırmaq istəyirdi. Aha, sonra fikir versəsiz burada qıraqda bir şəkil də verilib, aşağı Misir və yuxarı Misir. Buların hər ikisinin müəyyən bir özünə məxsus tacı var idi, amma bunlar birləşən zaman bu iki tacın sanki ümümləşdirilməsi ilə belə bir vahid Misir tacı əldə olunur. Misir dövlətinin tarixçəsi 3 dövrə bölmür. Siyasi tarixindən söhbət gedir. Qədim, orta və yeni şahlıq dövrü. Biz qədim və orta şahlıq dövründə çox da Ə, sıx bir ə, müharibələr, bir hərbi əməliyyatlar arasımıza çıxmır. Yoxdur deyil, var, amma geniş vəsaitli deyil. Elgün müəllim əl qaldırmısız, buyurun. Elgün müəllim Elgün Zeynalov, ə, söz istəmisiniz, buyurun. dəvidə. Qədim və orta şahlıq dövründə hərbi əməliyyatlar və müharibələr daha az aparıldığına görə digər sahələr, mədəniyyətdir, incə sənətdir, təəssürül, elm. Buların hamısının ən pik inkişaf etdiyi dövr bu dövrlərdir. Ki ə, hansısa bir ölkədə hərbi əməliyyatlar gedirsə, ölkənin bütün sahələri müharibənin tələblərinə yönəldir və müharibənin tələblərinə yönəldiyinə görə orada inkişaf demək olar ki, yaşanmır. Amma Misirdə qədim və orta şahlıq dincilik dövrü olduğuna görə insanlar rahat şəkildə öz həyatlarını yaşayıblar, rahat şəkildə yaradıcılıqla, elimlə məşğul olublar. Misirin nailiyyətləri dediyimiz o hissələr ki var, onlar hamısı bax qədim orta şahlıq dövrünün məhsullarıdır. Piramidalar olsun, sfinxlər olsun, elmi kəşfləri olsun. O demək deyil ki, yeni yeni şahlıqda heç nə yaşamayıb. Sadəcə yeni şahlıqda Misir işğalçılığa keçdiyinə görə o orada da inkişaf var. Sadəcə artıq qonşu xalqların mədəniyyəti ilə tanış olur, qonşu xalqların mədəniyyətini ə, müəyyən ə, müsbət xüsusiyyətləri özünkləşdirir və sair və ilə. Amma Qadın və Orta Şərqdə missellər nə əldə ediblərsə hamısı demək olar ki öz məhsullarıdır. <laughs> Paytaxtın qeyd etməyə yaddan çıxdı. Paytaxtdır Menfis şəhəridir. Menfis şəhəri bax bu yuxarı hissədə, şimalda Nil çayının Aralıq dənizinə töküldüyü hissədə yerləşir Menfis şəhəri. Fif şəhəri isə Nil çayının məxəttədə xəritə sualları kontur şəklində düşdüyünə görə orada hər zaman çaylar öz əkisin tappa aldı. Çaydır, dənizdir. Bunlar müəyyən bir şərti işarələrlə rəngləndirilməlidir. Siz Fivi tapmaq istəsənsiz, Nilin bu burda burulduğu hissə var. Fiv şəhəri təxminən bu istiqamətlərdə yerləşir burda. Növbətə 3-cü paytaxta isə Ptolemeylərin hakimiyyəti dövründə İskəndəriyyədir. O da ə, ən ucu nöqtədə, şimalın nöqtəsində yerləşir. Misrınlar ilə yerə gəlmişin xəritə anlaşlarını biraz da formalaşdıraq. Misrin xəritədə necə rahat, asan şəkildə tapa bilərik, buna baxaq. Misri ümumiyyətlə təqsir Misri yox, istənilən ölkəni biz ə, qonşuluğunda yerləşən ə, dənizlər, çaylar, okeanlar, box bu, bunlar vasitəsilə onların yerini təyin edə bilərik. Misri isə bizə ə, Belə deyəndə Gəlgəl Bedirdən əsas amil Qırmızı Dənizdir burada. Misrin şərqində yerləşən Qırmızı Dənizdir. Qırmızı Dənizin şimal hissəsində burada 2 dənə çıxıntısı var. Boynuza bənzər bir çıxıntısı var. Həmin dənizin qərb hissəsi, yəni sol hissəsi Misrdir. Və burada yerləşən Yarmadan adı isə Sinai yarmadısıdır. Ki əvvəlki dərslərdə Sina yarmadısı haqqında, yəni Misir bəhsində bunlar keçirdi. Amma endiki kitablarda Sina yarmadısı anlaşını ə, çıxartmışdılar. Ə, biz müasir dövrdə Misirə keçən zaman isə görəcəyik ki, artıq burdan bura qədər ə, Misirlilər bir kanal açmışdılar. Buna da Süveyş kanalı deyirlər ki, insanlar daha dördə ticarət cəmləriçi var. Onlar rahat şəkildə Aralıq dənizindən birbaşa Qırmızı dənizə keçə bilsinlər. Misirin şimal hissəsində Aralıq dənizi yerləşir, yəni iki dənizlə əhatə olunmuşdu Misir dövləti. Davam edək. Misirlinin də idarəetmə sisteminə baxaq burda. İdarəetmə sistemində təbii ki ölkənin başında duran şəxs Firondur. Amma bir şey də qeyd eləyim, buna keçməmişdən öncə Misirdə sosial qruplar da var. Onlara da bir baxaq. Orda müəyyən anlaşılmazlıqlar var. Həmin anlaşılmazlıqlar nədən ibarətdir? Ona da bir baxaq burda. Misirdəki sosial qruplar aşağıdadır yoxsa Hə. O, burada Misir, məsələn, bir dərslikdə də verilir ki, Misirdə 4 sosial qrup var. Bir dərslik deyir ki, Misirdə 4 sosial qrup var. 3 sosial qrup deyənlər quldarları, azad adamlar və qulların nəzəri tutur. 4 sosial qrup var deyənlər birinci təbəqəyə aiddir Fironu. Firon təbəqə deyil, Firon bir şəxs sosial təbəqə formalaşdıra bilməz. Yəni bunun adı üstündə sosial təbəqədir bu. Təbəqə dediyimiz müəyyən insan toplumundan ibarət olur. Yəni biz Firon bir nəfəri gətirib birinci mövqeyə, tamam ölkədə bir, birinci şəxsdir. Burada sıxıntı yoxdur. Amma təbəqə bir nəfər təbəqə ola bilməz. Ona görə də Misrdə üç sosial təbəqənin olduğunu biz ə, qeyd edəcəyik. Birinci təbəqədə qullardlardı qoşulon var. Təsdiqləyim. Birinci təbəqə quldarlardı. Aidd idi bura kahinlər, hərbçilər, məmurlar. İkinci təbəqə azad adamlardı. Yəni bunlar qul deyillər, amma aşağı təbəqədirlər. Kəndlilər də, sənətkarlar, tacirlər, rəssamlar, memarlar və digər sənət sahibləridir bunlar. Qullar isə Misirdə borca görə qula düşməy yoxdu. Bunların əsas mənbiyi müharibədən əldə edilən əsirlər idi, qənimətlər idi. Yunanıstanda biz borca görə qula düşmə anlaşını görürük Solon islahatına qədər. Misirdə amma borca görə qula düşmə, ə, qul vəziyyətinə düşmə anlaşışı yoxdur. Qulların əsas mənbiyi qələbətli müharibələr idi. Neqaydaq idarəetmə sistemləri. Misrin idarəetmə sistemində isə əsasən 4 önsürdən bəhs olunur burada. 1-ci Firond Firan qeyri məhdud. Qeyri məhdud nədir? Yəni bu adamın imkanlarını məhdudlaşdıran heç nə yoxdur. Bu addə idarəetmə sistemlərində var ki, məhdud monarxiya və qeyri məhdud monarxiya. Məhdud bunu bəzən müdafiəmlə qarışdırırlar, bunu ayırt edə bilmirlər. Qeyri məhdud monarxiya odur ki, monarxın, yəni ölkə başında duran şəxsin səlahiyyətlərini məhdudlaşdıracaq heç bir orqan yoxdur. Ölkədə nə konstitusiya var, ölkədə nə parlament var, heç nə yoxdur. Məhdud monarxiyada isə monarxın, yəni dövlətin başında duran rəhbərin səlahiyyətlərini məhdudlaşdıracaq monarxu həmin qurumla hesablaşmağa vadar edən hər hansı bir ya konstitusiya var, ya da çəp parlament var. Məsələn, ölkə rəhbərisiniz, qanun vermək istəyirsiniz, amma verəcəyiniz qanun konstitusiyanın bəndləri ilə eynilik təşkil etməlidir. Artıq siz nə oldu? Belə deyim, istəyinizə görə qanun verə bilmirsiniz. Mütləq onu ölkə qanunu ilə uyğunlaşdırmalısınız. Deməli, nədir? Sizin səlahiyyətlərinizdə bir məhdudiyyət var. Amma siz çəfinizə görə bir qərar verə bilərsiniz, heç kimlə hesablaşmırsınız. Deməli, sizin səlahiyyətləriniz qeyri-məhduddur. Piron da hakimiyyəti o cümlədən qeyri-məhdud hakimiyyətə malik idi. İstədiyi kimi qanunlar verir, istədiyi kimi özbaşına qaydalar verir, istədiyi adamları istədiyi vəzfəyə təyin edirdi. Ölkə tamamilə onundur, ordu tamamilə onundur, ali baş komandandır. Yer üzünün Allah hesab olunur, deyir ki, mən günəş tanrısı Ra-nın oğluyam və Ra da məni yer üzünə tanrı e, göndərir. Və ölkədə aparılan bütün tikinti işlərinin hamısı ə, Fironun adından həyata keçirildirdi. Yəni siz durub ə, hər hansı bir İH obyekti inşa edirsiniz, hər hansı bir məsələn Misrdə yerləşən kənddə, öz cibinizin xərci ilə bunu etsəniz belə, deyirsiniz ki, Firon ə, mən bu tikintini Firona itfap edirəm. Yəni hər şey Fironun adından müsbət şeylərdən söhbət gedir, təbii ki. Hər şey Fironun adından həyata keçirilməli idi ölkədə. İkinci gələrdə Çati. Çati ən ali məmur idi. Testdə bəzən düşəndə ən ali məmur bu ən sözü, ali sözü bəzən çaşqınlıq yaradır ki, bunu Fironla qarışdırırlar. Firon məmur deyildi. Məmur xalqın xidmətçisi deməkdir. Firon əslində xalq Fironun xidmətçisi idi. Ona görə burda diqqətli olaq. Çati ölkədə ən ali məmur, yəni bütün xalqa xidmət göstərən məmurlardan ən üstünü Çati idi çatənin də birbaşa tabe olduğu şəxs. İndi Firondur. Və çatə vəzifəsində Firon əsasən öz oğlanlarını, böyük oğlanlarını bu vəzfiyə təyin edirdi. Çatənin səlahiyyətləri çıxarılıb indi əvvəlki o göyüzlü kitabda var. Dəftərxanadır, təsərrüfatdır, maliyyədir. Buların hamısı çatənin səlahiyyətində idi. Hərbi rəis hərbi idarənin başında durur. Nə deməkdir? Bax məsəl üçün Bizdə indi Azərbaycanda var müdafiənin nazir elmis. Var da bizim ali baş komanda. Ali baş komanda kimdir? Prezident, ölkə başçısı. Müdafiə naziri isə ordunun birbaşa rəhbəridir. Bax, burada da hərbi rəis müdafiə naziri kimi bir şeydir. Yəni ordu ilə birbaşa işləyən şəxs, ordunu birbaşa idarə edən şəxs hərbi rəisdir. Yə yəni, bu idarəetmədə təbii ki, müəyyən iyerarxiyalar olur. Hərbi rəisin isə birbaşa tabe olduğu şəxs kimdir? Firondu. Cahinlər, cahinlərla Fironun münasibətləri biraz başqa müstəvidə idi burada. Cahinlərə baxaq. Cahinlər biraz biraz da onun ümmetində onların toxunulmazlığı var idi. Və bu toxunulmazlığı onlara verən Firon idi. Və həmçinin xalq da cahinləri çox müqəddəs hesab etdiyinə görə hakimiyyət cahinlərə qarşı çox sərt bir addımlar ata bilmirdi. Və məyə məqamlarda Fironla Chahin gəlib hardasa uzlaşmalar idilər. Və uzlaşma da bundan ibarət idi ki, biraz lora dildə ifadə etsək, Firon Chahinə deyir ki, bax mən sənə bu, bu səlahiyyətləri verirəm. Mən sənə toxunulmazlıq verirəm, mən sənə ürəyin istədiyi qədər imtiyaz verirəm. Chahin də yaxşı, bəs mən qarşında bunu nə, nə verim? Chahinə də bunu belə deyim Öhdəlik kimi qoyurlar ki, sənin işin anca ölkə daxilində və ölkə hüdudlarından kənarda mənim, yəni Fironun yer üzünün Allahi olmağım ideyasını yay. Burada Fironun indi məqsədi nədir? Dövlətin burada məqsədi nədir? Sanki dövlət Fenikiyaya, Fələstinə və ya Suriyaya hücum etməyə hazırlaşır. Hücumdan əvvəl çahinlər ora missiyaner kimi gedirlər. Və müəyyən illər ərzində Əhalə arasında orada müəyyən bir fikir formalaşdırılırlar ki, vallahi Misirdə bir adam var. Yer üzünün tanrısıdır o. Belə möcüzələr göstərir, belə falan, belə falan. Artıq o əhaləni o ə, səviyyəyə çatdıranda, artıq əhalini inandıranda, sabahsı gün Firona hücum edəndə, artıq əhali ona təbii ki, müqavimət göstərə bilməzdilər. Niyə? Çünki artıq əhalə inanıb ki, o yer üzünün Allahıdır. Və Firona qarşı müqavimət göstərmək, Allah'a qarşı müqavimət, Tanriyə qarşı müqavimət göstərmək kimi olardı. Bu, Fironun apardığı uğurlu müharibələrdə e, belə deyim, bir sıra e, uğurlu müharibələrin səbəblərindən biridir. Bundan əlavə, ölkə daxilində də bu fikrin hakim olması isyanların qarşısını alırdı. Ölkəni tutalım. 70% Fironun yer üzünün Allahı olması ideyasına inanır, 30% inanmır və üstənə çıxmaq istəyir. Firon ələn ağdan qara yvurmadan 70% həmin 30%-i susdura bilərdi. Bax, bu qədim dövrdə dinin kütlənin, toplumun idarə edilməsindəki rolu əsasən bax bundan ibarət idi. Çeşində Fironların hərbi yürüüşlərinə. Fironların hərbi yürüüşləri, qeyd etdiyimiz kimi, əsasən Yeni Şahlıq dövründən başladı. Yeni Şahlıq dövrü Eramızdan əvvəl 16, Eramızdan əvvəl 11-ci əsrləri əhatə edir. Və Misir, siya fikir verim burada. Testlərdə bu cümlə sizə fərqli formada təqdim olunub, sizi çaşdıra bilər. Misir mədəni güdrətinin zirvəsinə çatdı, Misir iqtisadi güdrətinin zirvəsinə çatdı kimi cümlələr yazıla bilər. Xeyr, bunların heç biri Yeni Şahlığa aid deyil. Yeni Şahlıqda Misir siyasi güdrətinin zirvəsinə çatdı. Bu sadəcə mədəniyyət də, iqtisadiyyat da, elm də. Bunlar artıq öncəki dövrlərdə, Qədim və Orta Şahlıq dövründə çatmışdı. Siyasi güdrətin, hərbi güdrətin zirvəsinə isə bax Yeni Şahlıq dövründə çatdı. Fironların hərbi yürüüşlərini xəritə üzərindən gedək. Başlayırıq birinci tutmasdan. Birinci tutmuş Fələstin, Fenikiya və Suriya. Şərqi Aralıq dənizi ölkələri, yəni Aralıq dənizinin şərqində yerləşən ölkələri tutdu. Və burada Fərət çayının hüdudlarına qədər gəldə çıxdı. Amma bel məsələn görəcəksiz ki 3-cü tutması da eyni qayda ilə gəlir. İndi keçək 3-cü tutmasa. 3-cü tutmasda eyni qayda ilə. Fələstin, Fenikiya, Suriya bunları tutdu. Buların tutulmasına narazılıq göstərən burada yerləşən Babil və Babildən şimalda yerləşən Assuriya-dan əvvəl mövcud olmuş Mitanni ki var idi. Bunlar ikisi ittifaq bağlayıb Misri buradan çıxartmaq istədilər. Və bu iki dövlət Mitanni ilə Babilin aralarını vurdu bir-birinə düşmən etdi. Onlar başlanıb bir-birini didməyə. Misir rahat qaçırdı. <laughs> Bu 3-cü tutmusun siyasi zəkasının üstünlüyü bundaydı. Keçəndə əsas məsələyə. Bəs 3-cü tutmus niyə babası 1-ci tutmusun getdiyi yolları təzədən getdi? Zaten 1-ci tutmus bunları tutmuşdu da. 1-ci tutmusun idarəçiliyi ilə 3-cü tutmusun idarəçiliyi eyni deyildi. Çünki birinci tutumu, suddluğu Fələstin, Fenikiya, Suriyanı birbaşa mənsinə birləşdirməmişdi. Vassal əsrlığına salmışdı. Vassal əsrlığına salmaq nədir? Yəni ay Fələstin, ay Fenikiya, ay Suriya mən səni tuturam bu zonada, Ərəb dənizinin şərqində ağa mənəm. Mənim ildə flan qədər xəracımı çatdırırsınız, vergimi çatdırırsınız. Dey, məni maraqlandırmırsınız bunu necə qazanırsız, hardan topluyursuz, əhalinizdənmi alırsız? Əhaliniz necə yaşayır, azm yaşayır, mənə daxil yox. Bu vericiləri mənə siz çatdırırsınız. Yəni öz diktəsini ora qoyur. Birinci tutmus. Amma üçlü tutmus? Hə, həmişə bir bir də şey deyim, birinci tutmus ordakı idarət mənə təşkil etmir. Birinci tutmus fəlsəfəsində Fenikiya da, Suriya da kimlər hakimiyyətdə idisə, oranı kimlər nəcür idarə edirsə, idarəetmələrlə nəqiyyətən toxunmur onlara. Özünüzü necə idarə edirsiniz edim, mənim hər il flan qədər xəracımı vericimi çatdırır. Birinci tutmusun mantiqi bundan ibarətdir. Üçüncü tutmus artıq Xəras və Finiqya Suriyanı işğal edəndə bunu tamamilə Misir birləşdirir. Və birləşdirməni biz harda görürük? Canişinlikdə. Yəni artıq mərkəzdən, yəni Fivdən ora canişinlər göndərilir. Artıq onlardan əhalidən toplanan xəras Misir dövlətinin topladığı xəraç hesab olunur. Və onu Misirə birləşdirmə ilə artıq həmin əhalinin bu üç ölkənin Suriya, Finiqya, Fələst əhalinin yaşayışı filan hamısı Misirin, belə deyim, öhdəliyində, məsuliyyətində olur. Hər ikisinin də müəyyən haqlı səbəb, səbəbləri var. Məsələn, biz müqayisə etdiyimiz zaman birinci tutmuşlu düz etdi, üçüncü tutmuşlu düz etdi. Hər kəsin müəyyən haqlı səbəblər verə bilmək mümkündür. Məsələn, sən gedib üçüncü tutmuş oranı işğal edib özünə birləşdiridsə, həmin əhalinin yaşayışı, maddi həyatı filan hamısının məsuliyyətini də götürmüş olursan. Bu biraz dezavantajlı siyasi xaç hakimiyyət üçünsə sən bir öz əhalini saxlamağı bazarmalısan ki, sonra sən qonşu ərazilər işğal edib öz dövlətini birləşdirib bir də onun işi ilə məşğul olasan. Bu biraz dezavantajdır. Avantajı nədən ibarətdir bu bunun? Həmin yerlər sənə qarşı üstünə çıxa bilmirlər. Həmin yerlər artıq sənin diqqətinlə idarə olunur. Hə, dediyim kimi hər kəsin müəyyən özlərinə görə haqlı səbəbləri var. Və bu uğurlarına görə bu imperialist düşüncəsinə görə üçüncü tutmuş qədim dünyanın Napoleonu hesab olunur. Üçüncü tutmuş. İkinci ramz isə keçən zaman təxminən bir 200-250 il keçir üçüncü tut tutmuşdan. İkinci ramzın dövründə nə başa? İkinci ramzın dövründə bu əjdləklərinin işğal etdiyi Suriyadır, Fenikiyadır, Fələstindir. Buların Hamısı itayətdən çıxmışdır artıq. Və ikinci Ramzes də babalarının ıı, diktə etdiyi həmin torpaqları yenidən Misrin ərazisinə qaytırmaq istəyir. Ona görə də vaxt itirmədən bu istiqamətdə işlər görür. O da eyni qayda ilə. Gəlir Fələstin hazır, Fenikiya hazır. Suriyada işlər biraz qarışırdı da. Niyə? Çünki artıq petlər var burda. Suriya Nəbiqada, ə problemli idi. Məsələ orada nə idi? Çünki iki cəhətdən gələn ticarət yolları burdan başlayır, Babildən keçir və şimali Suriyadan keçir, Anadolu istiqamətinə gedir. Yəni şimali Suriya çox-çox zəngin bir ərazidir. O nöqteyin nəzərdən şimali Suriya, ümumiyyətlə Suriya məsələsi iki dövlət arasında bir münaqişə etsé bilər. Bular 1200 əsində yazıçılar və kitablar 1296 və 10 illik yenə döyüş. Bəs editləbla 1296-da başlanan döyüş gələbdə 1286-da bitirdi. İndiki kitablarda o 1296 söhbəti çıxıb birbaşa ilə nəticəni vurur ortaya. 1286-cı ildə bunlar Kadeş şəhərində müqavilələri imzalayırlar. Müqaviləyə əsasən Suriya bölünür 2 hissə. Şimal hissəsi keçir Hetlərə. Cənub hissəsi isə keçir Misirin təbiiçiliyi altına. Burada udan kim olur? Təbii ki Hetlər. Yəni biz bunu Misirin qələbəti kimi dəyərləndirə bilmərik. Misirin əsas istədiyi nə idi? Şimalı Suriya. Tuta bildimmi? Xeyr. Deməli bu qələbət deyil. Hetlər nə istirdi? Ticarətlə zəngin olmaq şimalı Suriya. Tuta bildimmi? Bəli. Deməli bu qələbətdir. Sonra İkinci Ramsesə bax bundan sonra onun məğlubiyyət olduğunu həmçinin hardan bilirik? Bu hadisədən sonra ikinci Ramses aktiv hərbi əməliyyatlarda iştirak etmir. Necədir ki, yaddızadımı bu birinci şahisı MÖ 1514-dən sonra sanki qolu qanadını bu şəkildə qayıdır oturursuz, sarayında özünü verir ancaq şeirə, ədəbiyyata, siyasi işlərin başını buraxır. Və eyni qaydələrlə ikinci Ramsesdə də biz bunu görürük. Kadeşdən sonra qayıdır oturur paytaxta, başdırınca öz başını qatmağa saraylar tikir, heykəllər qoyur. Quruculuq işləri həyata keçirilir və saraylar. 2-ci Rəmsəstan sonra artıq biz Eramzdan əvvəl 11-ci əsrdə gəldiyimiz zaman saray daxili çəkişmələr yavaş-yavaş artır burda. 9-cu əsrdə, Eramzdan və 9-cu əsrdə bu saray daxili çəkişmələrinin ən pik yaşandığı dövürdür. Və hakim sürəlləri bir-birini tez-tez şəkildə əvəzlədiyinə görə artıq hakimiyyət xalqın gözündən düşür. Əgər bir şəxs uzun müddət hakimiyyətdə qaldısa, həmin sü sülalə, onun oğlu, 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 nə oğlu və s. -saldı. Bu irsi hakimiyyət davam etdikcə həmin sülalə artıq əhalinin gözündə bir ıı, necə deyim? Iı, yəni əhali artıq onlara qarşı isyan qaldırmaq filan bu kimi şeyləri yadından çıxadır. Amma hakim sıralar tez-tez dəyişdiyinə görə artıq əhalidə də bir hakimiyyətə qarşı isyan qaldırma kimi bir eylemlər başlayır burada. E, Ətebişi bu qonşu dövlətlərin diqqətini cəlb edə bilməzdi. Artıq e, qonşu dövlətlər Misrin necə zəngin olduğunu görürdülər. Bir də qeyd edirəm, Misrin zənginliyi özünün öz torpağının hesabına değildi. Qonşu ərazilərdən gələn materiallar hesablayırdı. Ki məsələn Misri qızıllı ölkə adlandırırlar. Qızılı çox olan ölkə adlandırılır. Amma bu dediyim kimi Misrin özünün değildi. Misir bunu qonşu ölkələrdən, xüsusən də Nubiyadan təmin edirdi. Misirə ilk dəfə ə ilk dəfə dedim, biraz üballaq bir olar. Bizim bildiyimiz dərslik üzərindən hərəkət etsək, ə, Misirə ilk həmlə edən olur ikinci Sarqon. Aşur ölkəndə ikinci Sarqon. Ərəmizən əvvəl 720-ci ildə Sarqon Misirin içərlərinə doğru gəlib çıxır. Lakin Misirdə uzun müddət qala bilmir. Ahalə Üsyan qaldırır. Sarqun həm də bir neçə cəbhədə döyüşdüyünə görə bildiyimiz kimi Sarqunun Manlayla və Uratla bağlı da müəyyən məsələləri var. Ona görə də Misirdə uzun qala bilmədiyin görən Sarqun Misirdən çıxır. Sonradan isə biz görəcəyik 525-ci ildə Əhəmənlər. Əhəmənlər harda yaşayırdılar? Təxminə bax indiki İran ərazisində onların da mərkəzi Persopol yerləşirdi. Bax, İran körpüzünün şimal-şərq hissəsində burada yerləşirdi. Pas ilç paytaxtları Pasarqad da Persopolda. Onlar iki şəhər yan-bayan yerləşən şəhər idi. Onlar Misir artıq 2-ci Kirin hakimiyyəti dövründə, demək onlar ki, iki çərası filan bunların hamısını tutmuşdular. Fenikiya da tutulmuşdu 2-ci Kirin hakimiyyəti dövründə. Fenikiya bildiyimiz kimi gəmilçilik, dəniz falan bunların işi idi. İşinci Çin ömrü yetmədi. Eramızdan əvvəl 530-cu ildə Tomris tərəfindən öldürüldü və ondan sonra 530-da Eramızdan əvvəl ikinci kampis gəldi. Artıq ikinci kampisin dövründə Misilə hücum etmək üçün hər şey hazır idi. Yəni burada Lididiya artıq tutulub, Yunan şəhər dövlətləri artıq stabilləşdirilib, onlar neytrallaşdırılıb, mərkəzi Asiya neytrallaşdırılıb, şimal Azərbaycan istiqamətində neytrallaşdırılıb. Urartu yoxdur artıq, bu kimi şeylər yoxdur. Ona görə də burada əsas, yəni Assur yoxdur. Yəni iki tərəfin hamısı artıq əhəmiyyətlərdədir. Və burada Misirə hücum etməmək üçün bir bəhanə yoxdur. Ona görə də gəlir ikinci kombis. Finiqya cəmiləri və quru qoşun parallel şəkildə Misirə doğru hərəkət eləyirlər bunlar. Hətta bir gecəlik payı varmı, yoxmu, bir sıra Ə, məqalələrdə rəssimizə çıxıbdı. Pişik məsələsi var Polussiya da. Ki ə, məsələn biz indi yaxınlarımız vəfat edidəndən zaman 40 gün yas məclisi var. 3-7-40 gün axşamları və vəsairə və kişilər xüsusən, qadınlar qara paltar geyinir, o müddətdə kişilər də saqqalsa saçaqlayırlar həmin o 40 gün müddətində. Eyni şeyi mistirlər pişikləri üçün edirlər. Və həmənlər, farslar bilirlər ki, bişeylər misillər üçün necə müqəddəs heyvandır və əmr verirlər ki, imperiya ərazisində nə qədər bişey varsa, canlı bişey, hamısı toplanılsın. Və həmin bişeyləri onlar qalxanların qabaqlarına canlı şəkildə bağlanılır. Misirin də ordusunun əsas atıcı qüvvəsi oxçular idi. Nə yəni, misillər artıq bu canlı bişeyləri görən zaman, yəni öz müqəddəs bildin heyvanı vurub öldürmürdülər və neçədə Misir ordusunun bir qanadını bu şəkildə neytrallaşdırırlar. İndi bilmirəm bunun gerçəkliyi payı nə qədər də amma bir neçə ə, ciddi məqalələrdə rastımıza çıxmışdı bu. Peluse yerləşir burada. Bax bu ucu nöqtədə yerləşir. 525-də Əhəmenlər Misirlərə qalıb gəlirlər. İkinci Kambiz gəlib oturur Fironun taxtında və öz ölkəsinə qayıtmır. Həmin məhsulun kesində orada görəcəksiniz ki, 522-də həmənlərdə qalmaqda üstən qaldıran zaman, yəni üstən səbəbi nə idi? Bizim hökmdar xana niyə yoxdu ölkədə və bu boşluqdan istifadə edib o hök özün hökmdar elayət etmək istirir. Yəni ölkədə hətta Kambiz hələ ölməmiş, Kambizin ölüm xəbərləri də belə yayılır ki, yəni olsa gələr də bura öz taxtına qayıdır. İkinci Kambiz də oturub Misirdə Firon taxtında yeri rahat, öz işində gücündədir burada. Artur isyanını eşidəndə gedir yolda da, öldür burda və 332-ci ilə qədər Misir Əhəmənlərin təbətciliyində olur. 332-ci ildə bax burada Balkan yarımadasının şimalında Makedoniyalı İskəndər işğallara başlayır. Gəlir burada. 334-də qranik bu istiqamətdə. Gəlir burada Suriya istiqamətində 333-də is döyüşü Gəlir burada Fenikiyanın fin Tir şəhərində ciddi müqavimətə rast gəlir. Şəhəri yerlə yeşisan edir və artıq 332-də bu Misirdə idi İskəndər. Misri təbə edir, Əhəmənlərin hakimiyyətinə Misirdə son qoyur və qayıdır Əhəmənlərlə məsələni həll etməyə. Qayıdır Gərivan gölü həvzəsində burada Qavqamela da Əhəmənlərə yekun zərbəni vurur və oradan da birbaşa 330-da artıq paytaxt Persopola doğru hərəkət edir. Orda sarayı yandırır, yolda dara 3-cü dara 5 tərəfindən öldürülür, Bəcsi də tapır, öldürdürür və oradan da şərqə Hindistan istiqamətinə gedir. Hindistanı bildiyimiz kimi çox da ciddi uğur əldə edə bilmir. Hücumu yarımçıq qoydur, qayıdır. Midiyanın paytaxtı olan Ekbatan, indiki Həmidan şəhərinə qayıdır və orada artıq şənliklər başlayır falan filan. 323-də isə İskəndər ölənz zaman İmperiya dağılır, parçalanır və onun sərkərdələri arasında bölüşdürülür həmin imperiya. Misirin də e, kimin payına düşür? Ptolemeyləri. Yunan-Makedon mənşəli Ptolemeylər put deyirlər bunlara. Ptolemeylər e.ə. 323-cü ildən ta ki e.ə. 30-cu ilə qədər Misri idarə edəcəklər. Ptolemeylərin sonuncu nümayəndəsi Kleopatradır. Kleopatra'nın ıı, məqsədi nə, nə idi və Kleopatra'nın dövründə nələr baş verdi, ona baxaq. Bir haşiyə də çıxaq burada. Kleopatra ıı, əvvəllər Julius Caesar ilə ərarvad olmuşdular və ə, hətta evlənmişdilər bunlar. Sadəcə Romalılar bu niqahı tanımırdılar. Roma qanunlarına əsasən, Romalı bir kişi qeyri-Romala bir qadınla ailə həyatı qura bilməzdi. Bu qanunla qadağan idi. Sezar da baxmayaraq ki, özünü diktator elan edib bu adam bunu leqallaşdıra bilmirdi. Yəni bu nikah leqal olsun, Romada tanınsın və bu nikah vasitəsilə mən Misri Romaya birləşdirib. Bunu istəyirdi. Bəs Kleopatra nə istədi? Kleopatra da eyni qay qaydalarla bu nikah vasitəsilə o əksinə Romanı Misrə birləşdirmək istəyirdi. Hətta bu məqsədin soruları da davam etdirir. 44-cü ildə Sezar suiqəs nəticəsində öldürülür və onun varisləri Oktavian Avqustla Antoniy imperiyanı bölüşürlər ki, idarəetmə daha asan olsun. Şərq istiqaməti, yəni Misir də filandır, bu kim bu ə, tərəflər Balkanlardır, Anadolu'dur. Bunlar düşür Antoniyin payına. Orada görərik, məsələn, 66-cı ildə bizə Albaniya hücum eləyir. 65-ci ildə, yox, düz, daha dəqiq 36-cı ildə bu ə, Fraspa döyüşü, daha sonra Antoninus Sərkərdəsini Albaniya göndərməsi, Kanidini Albaniya göndərməsi sülh müqaviləsi. Bax, bu Antoniy artıq bu istiqamətə genişlənmək istirdi. Kleopatra eyni qayda ilə Antoni ilə də ə, evlənir və həmin məqsədin reallaşdırmaq istəyir ki, Roma-nı Misrə birləşdirsin. Oktaven Avqustla Antoniya arasında olan hərç-mərzliyin o rəqabətin səbəblərindən biri də elə boydu ki, Antoniya çox dedi ki, yəni bu nicah baş tut tutmamalıdır. Çünki Kleopatranın məqsədi Şərqi Romanı Misrə birləşdirməkdir. Antoniya bunu dinləmədi və təkcə yəni səbəb bu değildi. Başqa səbəblər də var idi, amma yəni bu ın, narazılığı artıran səbəblərdən də biri buydu. Nəticədə nə oldu? Oktaven Avqust tamamilə öz hakimiyyəti öz əlinə almaq istədi. Şərq istiqamətinə doğru yürüşlərə başladı. O da eyni qayda ilə hardasa İskəndərin cızdığı traektoriyanı təkrarladı. Bu istiqamət üzrə gəldi və İskəndəriyyədə, İskəndəri bu istiqamətdə yerəldişirdi. Pulisiyanın yaxınlığı belə idi. İskəndəriyyəyə çata çatdı. Artıq Antoniy ilə Kleopatra özlərinə qəsd etdilər, intihar etdilər. Mısır eramızın əvvəl 30-cu ildə Roma'nın bir əyalətinə çevrildi. Misir Roma'nın əyaləti olacaqdı ta ki bizim eramın 395-ci illərində. 395-ci ildə Roma rəsmi ol iki hissəyə bölünür. Şərq Roma, Qərb Roma, Şərq Roma adlanacaqdı Bizans. Bizanti, Bizans. Və Misir də Bizansın tərkibi altında öz varlığını davam etdirəcək. Bizansdan sonra Ərəblər 7-ci əsrdə Misri Bizansdan alacaqdı. Ərəblərdən sonra Məmlüklər ora gələcəydilər, falan filan. Sonra Məmlüklərdən gələb Osmanlı oranı alacaq, uzun müddət Osmanlı saxlayacaq. Sonra fransızlar gələcək, Napoleon dövründə, ardınca inglislər gələcək. Nəhayət 20-ci əsrdə Misir öz müstəqilliyini qazanacaq. Bu oldu Misrin siyasi bir ə, tarixi. Keçən İndonun mədəniyyətinə görə onlar mədəniyyətdən nələri əldə etdilər? Mədəniyyətləri hər zaman yarımbaşlıqlarla oxumaq metod təkcə mədəniyyət yox, mövzunun özünü yarımbaşlıqla şəkildə möhkəmləndirmək daha məqsədə uyğundur. Baştan beləcə təhsildən və elmdən bizdə təhsil necə idi? Bildiyimiz kimi həmin dövrdə müəllim deyilən bir toplum yoxdu, müəllim deyilən bir peşə yoxdu. Ona görə kim həmin dövrdə yazı yazılıb oxuya bilirsə, avtomatik müəllimdir. Yəni bu dövrdə də insanlara təhsildə qoyulan tələb də azdır. Yəni insanlardan təhsilli olmaq üçün nə etmək lazımdı? Yazıb oxumağı bacarmaq lazımdı. Ona görə də məktəblərdə dərs deyən insanlar yazıb oxumağı bacaran əsasən kahinlər mə'murlar və dəftərxana işçiləri. Dəftərxana işçiləri hətta başqa bir adla mirzələr də deyildilər. Onlar məktəblərdə təhsil verən hesab olunurdular. Nə öyrədilirdi məktəbdə? Birincisi hıroqlif yazı. Yazı öyrəniləndən sonra artıq riyaziyyatdı, həndəsədi, bunlar öyrədilirdi. Daha sonra fiziki cəhətdən onlar rəqs etmədi, evdarlığıdı vəsail bunlar tədris olunurdu. Onlar yazı materialı kimi ə, əsasən mumdan istifadə edirdilər. Məsələn, Şumerlərdə gil tabletlərdir. Yəni uşaq dərsə gələn zaman bildiyimiz bir palçığı çıxardırdı, qoyurdu stolun üstünə, onu qəşəngcə yayırdı, üstündə cızıqları atırdı mixi işarələrlə, bişirirdi, o olurdu tablet. Misirdə belə deyildi. Misirdə tabletlər yoxdu. Misirdə mumun üzərinə cızıqlar çətin çə çəkməklə, cizgilər çəkməklə müəyyən nə nələrsə yaza bilirdilər. Pozan zaman isə həmin mumu müəyyən temperatur verib qızdırmaqla əvvəlki görüntüsünü almış olurdular. Elimə baxaq indi, elim Misirdə elib. Misirdə memarlığında məsələn bizə mə məlumdur ki, onlar ə, piramida inşa edə bilirlər, sə deməli həndəsi sahəsində çox mükəmməl bir biliklərə mualiştdir. Piramida inşa etmək çox kompleks bir işdir. <coughs> yəni bu kənardan bəlkə də bizə asan görünə bilər, amma ort dedilən kiçik bir səh piramidanın müəyyən istiqamətə əyilməsinə gətirib çıxardır. Yəni ən kiçik beləsə. Onun sonra da 0 xəta ilə o inşa olunmalıdır. Yəni piramidaya baxdığımız zaman çox ideal şəkil, şey. heç bir ə, tərəflərdən əyilməsi falan heç nəyi yoxdur. Bu onların həndəsə cəhətdən yüksək biliklərindən xəbər verir. Onluq hesablama sistemi ilə. Və burada məsəl üçün mən qeyd etmişəm ki, istifadə edirlər bu yeni dərsliyə əsasən də abiturientlərdə amma onluq sayı sisteminin yaranmasıdır orada əsas götürəcəklər. Yəni abiturientlərdə ədəbiyyat fəslində köhnə bu əvvəlki gözlü kitab Aidə Məmmədovanın redaktoru olduğu gözlü kitab əsas qəbul olunduğuna görə onluq hesablama sisteminin qəbul edilməsinə biz misirə aid etətici. Bundan əlavə, misirlilər həmçinin üçbucağın, trapesiyanın, düzbucağın sahələrini də dəqiqliklə hesablaya biliblər. Misirin zəngin digər mədəni sahələrindən biri də onların dinləridir. Bunu dərsdən əvvəldə qeyd etdi ki, Misir ə, dini nomların o birləşməsindən artıq pürtələşməyə başlayır. Bir nom digər nomun tərkibində daxil olanda ən azı 1-2 tanrısını saxlatdırır, heç olmaz. Məsəl üçün mənim 10 tanrım varsa, 8-in 8-lə sitayışı qadağan edə bilərsən, amma 2 tanrı hər nomdan 1 tanrı, 2 tanrı birbirləşən zaman artıq 100-ə yaxın bir tanrı çıxır da ortaya. Hər sahənin demək olar ki öz tanrısı var idi və şəkildən də gördünüz ki, misirlər tanrını bədən insan bədənidir, başı isə heyvan başlı formada təsvir edirlər. Və Misir İnanırsınız, əsasən, ə, hakim hesab etdikləri iki tanrı var idi: Amon və Ra. Amon baş tanrı hesab olunurdu və Fironun havadarı idi. Yəni Fironun hakimiyyətinin 1 nömrəli himayətçisi Amondur. Ra kimdir? Ra günəş allahıdır. Yer üzünü yaradıb, bitkiləri və heyvanları yaradıb, əsas iş insan yaratma işini buraxıb baş tanrısı Amona. Bu şəkildə onlar bir ə vəsfi bölgüsü etmişdirlər. Bundan əlavə isə misirlərin qor Allahı var. Bu səma Allahı, Setdi, Osirisdi, Tot məsələn müdriklikdi, Anubis ölüm Allahıdı. Məsələn bizim indi Azrail mələyi dediyimiz bir mələkcidir. Onun funksiyasını Misirdə icra edən Anubisdir. İnsanların canını alır, insanı öldürür, insanı axirətə aparıb təyinat üzrə yerləşdirir. Onlarda Anubisdir. Memarlığa baxdığımız zaman Misir memarlığı deyəndə təbii ki, ilk xayalımıza canlanan nədir? Piramidalardır. <coughs> Misirin pir piramidaları. Piramidalar ə, Yeni və Orta Şalıq dövründə qəti yəni piramida yoxdur. 2-ci minillikdə Misirdə piramida demək olar ki yoxdur. İlk piramida Piram Coserdir. Ən hündür piramida Firon Xiyopusdur. Və xey bu şəkildə gördüyünüz Xyops əhramıdır. Onun qarşısında isə Sfinks Sphinx yerləşir. Sfinksin də bədəni aslan bədənidir, başı insan başıdır. Tanrılar, məsəl üçün, biz görürük ki, bədən insan, bədənə başı heyvan başı. Sfinksdə əksinədir. Bədən aslan bədəni, başı insan başı idi. Bir də yeni dəstəklərə salınmış o bel disklər var. Obelisklər e, piramidaların yanında inşa olunurdu və qülləvari e, bir bir şey idi. Məqsəd burada nədir? Firon öləndə zaman e, bu qüllə vasitəsilə Fironun ruhu tanriyə daha tez çatсын. Yəni bir növ bu məqsədlə. Ümumiyyətlə piramidanın özü də, obeliskin özü də hamısı Fironun ölümünə hesablanmışdı. Yəni piramida niyə inşa edilib? Nə orada Firon yaşayırdı? Nə bir şey, hər hansı bir inzibatı iş işte də orada aparılmırdı. Məqsəd oydu ki, Firon öləndə zaman ə, orada dəfn olunacaq və Fironun da xəzinəsi də orada dəfn olunacaqdı Fironla bərabər. Məqsəd yalnız buydu. Və birinci tutmuş artıq yeni şahlıq dövrünün ilk Firona birinci tutmuş hakimiyyətə gələn zaman qərar verdi ki, artıq mən və məndən sonra gələcək olan Fironlar heç biri piramidada dəfn olunmayacaq. Hamısı gizli qaya altı sərdaqbədə dəfn olunacaqdır. Niyə? Çünki sən qarşıda piramidanı görürsən ki, görürsənsə, bilirsən ki, orada Fironun qəbri var. Fironun qəbri varsa, deməli orada Fironun xəzinəsi var. Bu oğurluğa səbəb olurdu. Həmin Firon ə, ehramının yarılmasına, oğurlanmasına səbəb olurdu. Firon ə, ə, meydləri, Fironun cəsədi təhqir olunurdu. Və bunun yaşanmaması üçün ə, birini tutmusdan sonra dəfn olunacaq fironlar heç kimin bilmədiyi yerlərdə dəfn olunacaqlar. Xəsrabi Xa, xalq qətiyyən bundan xəbər tutmayacaq. <laughs> Misirdə quldarlığa baxaq. Quldarlıqda e, Misirdə qullara bayaq dedik ki, əsas mənbəy nə idi? E, müharibələr, qələbətli müharibələr. Fironları e, fironlar, daha doğrusu Xəsrabi xalq qullara birinci ölərlər deyirdimər. O piramida tikintiləri hələ ə öz piqətini yaşamamışdan öncə deyirlər ki, qullar ölürlərdi. Yəni hara tətbiq edəcəklərini bilmirdilər. Qulları neyin yığıb ölçəcəyi gətirirdilər bir xeyil. Hə yaxşı buların nə idi? Ona görə bir işə yaramadıqlarına görə ona ölürlər deyilir. Artıq o piramidə tikintisi, məbət tikintisi bu kimi sahələrə qullar cəlb edəndən sonra gördülər ki, hə, qullar bir işə yarayır. Dedilər ki, artıq bunlar ölü deyilmiş. Bunlar canlı ölüymüş. Qul əməyinə əsasən dövlətin işlərində, təsərrüfatında, məbədlərin, varlıqların maliyyə kanallarında istifadə olunurdu. Yəni bildiyimiz quldarlığın ən pik yaşandığı ölkələrdən biri idi İsir. Bunu hardan görürsünüz? Çünki qulun sahibi qul üzərində bütün haqq-hüquqa sahib idi. Yəni o istədiyi kimi öldürə, döyə, götürə bilərdi. Yazıya, bir də kiçikləri burada qeyd edək. Kiçiklər kimdir? Kiçiklər əkinçilər və maldarlara keçirlər deyirdilər bunlar. Xırda əkinçilər və xırda maldarlara keçirlər deyirlər. Misir yazısı, Misirin ilk yazısı şəkilli yazı olub. O yəni yaranı belə dövlətin, yəni dövlət qarısı orada yazı mü mütləqdir. Yəni yazısız, rəsmiyyətsiz bir dövlət insan təsəvvür edə bilmir. Dövlətin yaranması ilə bərabər Misirin yazısı da, şəkilli yazısı da meydana gəlir. Daha sonra bu şəkilli yazı çevrildi hıraqliqlərə. Hierogliflər artıq fikir, hierogliflərlə fikri sən daha dolğun çatdıra bilərdin. Daha ə, belə dildə geniş formada fikirləri ifadə etmək üçün olduğuna görə misirlilər bunu bir inqilabı kəşf kimi kəşf hesab etdilər və ona görə də hieroglifləri onlar müqəddəs işarələr adlandırmağa başladılar. Mexiyazi nisbətən hieroglifi oxumaq çox-çox çətin bir məsələdir. Ona görə də Misirin yazısı hələ indiyə qədər də tam oxunub qoğurtarmamışdı. Misrin yazısını ilk dəfə oxuyan Napoleon hücumları zamanı Misirə gələn Şampolyondur. O yalnız 12 işarənin mənasını müəyyənləşdirə bilər və Razett də Misrin Razettə rayonundan tapdığı daşla daşın üstündə hərflər olmur və Kleopatra sözlərini oxuyur. Bu sözləri oxumağı hesabına 12 işarə 12 hieroglif işarəsinin mənasını müəyyənləşdirə bilər. Misirdə əfsanələr sizə ən qədim əfsanə, Misir əfsanəsi 5-ci miniliyyəyə aiddir. Burada dünyanın yaranması haqqında əfsanədir. Ki bu əfsanədə bayaq qeyd etdik ki, e, Ra-nın dünyanı yaratması, bitkiləri, heyvanları yaratması, əsas işi, yəni insanın yaradılmasını e, Amona ötürməsi haqqında bəhs olunur burada. Dünyanın yaranması haqqında əfsanədir. Misir incə sənəti haqqında nə qədər ed ed edə bilərik? Tutankhamonun sərdabəsini Tutankhamon yeni şahlıq dövrünə aid olan bir firondur. Bunu da nəzərdə saxlayın, yəni əvvəlki dövrlərə aid deyil. Tutankhamonun sərdbəbəsi piramida deyil, sərdbəbədir və yer altında aşkarlanmışdır. Ən zəngin sərdbəbə hesab olunur. Zənginliyi səbəbi nə idi? Tutankhamon gənc yaşında ölür. Gənc yaşında öldüyünə görə bu istərsən məsələn, yəni Allah hər kəsi uzaq etsin, gənc bir adam vəfat edən zaman insanlara daha çox təsir edir onun vəfatı. Tutankhamon da gənc yaşında öldüyünə görə misirlilər onun xatirəsini daha da böyük əziz saxlayırlar və onun səadəbəsi üçün əllərindən gələni eləyirlər və Tutankhamonun tabutuna qədər belə hamısı qızıldandı. Astronomiya, astronomiya sahəsində misirlilərin əldə etdiyi nailiyyətlər bundan ibarətdir. Onlar apardığı müşahidələr nəticəsində planeti ulduzdan asanlıqla fərqləndirə bilirdilər. Yəni biz adi çıplaq gözlə dərəyə baxdığımız zaman ə, hansının planet, hansının ulduz olduğunu fərqləndirə bilmər. Şəxsən mən fərqləndirə bilmərəm. Gələ biraz ə, astronomik ə, necə deyim, bacarıq və biliklər olar. Misirlər bunu əldə etmişdilər. Cahilnər xüsusən apardıqları müşahidələrdən ulduzların xəritəsini hazırlamışlar. Bax indi bizim astrolojiya dediyimiz elm var, bürclər. Dolça bürcü, buğa bürcü falan filan. Bax bunlar Misirdən gəlir. Səmətsinlərin hərəkətinin insan həyatına təsir etdiyini Misir çahinləri ortaya atmışdır və ulduzların xəritəsini hazırlamışdır. Onlar həmçinin zaman ölçümündə, ölçümündə su və günəş saatını ixtira etmişdilər və təqvim yaratmışdılar. Dəqiq təqvim yaratmışdılar. Düzdür, orada müəyyən bir saat fərqi ola bilər. Amma, yəni həmin dövrə görə çox-çox dəqiq idi. İndiki təqvimə çox-çox çox yaxındır. Gün standart 12 saatdan ibarətdir. İl 12 aydan, hər ayda 30 gündən ibarətdir. 12ni 30a vurduğumuz zaman alınır 360. <laughs> Missellər bilirdilər ki, il 360 gündən ibarət ola bilməz. Ona görə də 5 il əlavə edirdilər. Yəni həmin dövrə görə şəxsən çox fantastik bir şey idi ki, missellərin o 5 günü mütləq əlavə edir, il 5 günlə tamamlanmalıdır. Bunu çox dəbdilli hesablayır pilotlardır. Və günəş və ay tutulmalarını qabaqcadan vaxtını çox dəqiqliklə müəyyənləşdirirlər. Məsələn, adi günəş və ay tutulmasına bağlı Christopher Col Col Columbus var. Christopher Columbus indi o Okeaniya hissəsində hansı adada o tamamilə fikrimdən çıxıb ə, gəlir ora qəbilələrin yanını, qəbilələrin özünü müəyyən idarə etmək sistemi var. Dağ Qəsadqalı var, hökmədarı var. Kolumb onlardan yemək istəyir. Yeməyi bir dəfə verirlər, 2 2 dəfə verirlər və sərvəylə oxur. Sonra yemək e, şeyin dayandırırlar. Yemək təminatını da yanlış xatırlamıramsa, belə biraz bir dumanlı xatırlayıram o hissəni. Yemək verilməsin dayandırırlar. Xristofor Kolumb da e, bunları zorla qəbul etdirmək istəyir, amma bacara bilmir. Və Xristofor Kolumb da onlar əsir alınır. Və bu da özünün artıq onlara deyir ki, məsələn, sabah flon baxsa nəcisdə günəş tutulması yaşanacaq. Sizin məni əsir kimi saxlamağınızı tanrı qəzəblədir. Və sabah dedi, yəni adam səyyahdır, ulduzları, səma cismləri rahat şəkildə təbii ki, müşahidə edir, istiqaməti falan təyin etməkdən öt ötürür. Və sabah dedi, həmin hadisə yaşanır. Qəbilə özulları hamısı şoksdəki, ha, hə, bu bunu dedi üzr dediği vaxta dediyi də de oldu. Deməli həqiqətən tanrı bizə qəzəmlədi. Və onu əsir edən azad eləyirlər, üzr istəyirlər və həmin qida təminatını ona təmin etməkdə davam edirlər. Tibbət cəhətdən Misirin <laughs> bildiyimiz kimi dəfin adəti var. Misirin dəfin adəti ə, mum yalamaq orada var. Mum yalamaq hesabına Misirdə tibbət xeyli inkişaf edir. Çünki mumyalan bir cəsədin mumyalan zaman onun içalatını çıxardırlar. Və cəsədə içlatı çıxadan zaman misirlilər insan orqanlarla tanış olurlar. Və başlayırlar artıq bu cəhətdən özlərinin tibbiyyət biliklərini inkişaf etdirməyə. Hətta onlar müəyyən cərrahi əməliyyatlar, belə yüngül cərrahi əməliyyatlar apara bilirlər və düzəli öz təsdiqin tapıb hətta göz əməliyyatı belə bizim dəhlilə yazı göz xəstəliklərini müalicə eləyirlər. Hətta göz əməliyyatını belə bizim bildiyimiz kataraktda filan da bu gözə su gəlir. Həmin su suyunu insan gözündən çıxartma kimi bir əməliyyatları da, incə əməliyyatları da icra eləyə bilirlər onlar. Dişin implantı, dişin dəyişdirilməsi, yeni dişin qoyulması filan bu kimi şeyləri məşəlirlər, bacarırlar. Məşəl mövzusu haqqında bu qədər. Kiminsə sualı varsa buyurub sual verə bilər. Suolu olan yoxdursa bu dərsin indi video qeydəyatı aparılır da, bunu mən dayandırım. Buyurun Günelxan.